Esselamu aleyküm, değerli kardeşler, değerli bacılar. Ahirete bilirsiniz ne diyeceği insana? Hâdâ mâ kenestum li enfusikum. Bak, budur sizin hazineleriniz, hansı ki toplamıştınız bugün için. Hazine, yani senin yaxşı əməllərin veya pis əməllərin. Bu dünyada senin için topladığın hazinendir. Eğer sen bir yaxşı əməl etsən, ahirette onu göreceksin. O xəzinən axirətdə səni sevindirəcək və yaxud da ki, səni hüzünləndirəcək əgər o yaxşı əməl deyilsə və ya sənə fayda verəcək və ya sənə zərər verəcək və ya sənin lehinə və yaxud da əleyhinə şəhadət gətirəcək. Ona görə də bir insan düşünməlidir ki, axirətdə hansı xəzinə ilə qarşılaşmaq istəyər? O xəzinə ki, onu sevindirəcək, onun əməl dəftərlərini gözəlləşdirəcək və yaxud da ki, tam tərs olacaq. Həqiqətən xəzinə, yəni sən bunu az-az toplayırsan və sonra onu qoruyursan və xəzinə budur. Ona görə də ən böyük xəzinədədir itaət, Allaha itaət edilən əməllər. Ən gözəl xəzinədir o. Çalış o xəzinəni qoru, necə mal dövləti qoruduğun kimi, riyakarlıqla, öz nəfsi bəyənməklə batil etmə. Və yaxud da ki, o topladığın xəzinəni İnsanların gözündən qoru. Yəni, yaxşı işləri hər kəs insanlara danışma. Ona görə hər bir insan xəzinə toplayır bunu ya da. Bəzi insanların topladığı xəzinələri axirətdə onlar üçün dəmirdən ateş olacaq. Onların alınlarına, kürəklərinə çəkiləcəklər cəhənnəm ateşində. Hər o mal dövlətin zəkatını verməyəcək. Və yaxud da ki, bəzilərin topladığı xəzinə onun cənnətə getməsinə səbəb olacaq. Ona görə də sən də bugündən seç, xəzinəni doldur namazla, dua ilə, dəvətlə, sədəqə ilə, yaxşı əməllərlə. وَجْمَعْهُ يَوْمًا بَعْدَ يَوْمًا Hər gün o xəzinəni doldur, amma onu həmçinin qoru, batıl olmasın. Qiyamət günü önündə olacaq. O gün sən sevinəcəksən. Buyurur Peyğəmbərimiz, Əs-salat nurun, namazdır, nurdur. Əz-zəkat burhanun, zəkat, sədəqə onun üçün bir hüccətdir, onu qoruyacaq. Və sabru diyaun, səbr isə bir nurdur. Və Qur'an hüccətun ləkə vəlik. Qur'an isə ya lehivə və yaxud əleyhivə hüccət olacaq. Bax, bütün bunların hamısı nədir? Peyğəmbərimizin bizə buyurduğu xəzinədəndir. Peyğəmbərimizin dəvətinə cavab ver. Bu andan başda o xəzinəndə ancaq yaxşı əməllər olsun. O xəzinən ki, sənə lazım olacaq. Şeytanın əməlləri ilə dolmasın, əksinə, rəhmanı sevindirən əməllərlə dolsun. O gün sən ona ehtiyacın olacaq. Ona görə də gözəl bir söz var. Həmçinin qəbir də bir əməl sandığıdır. Bəzilərin qəbri bomboş olacaq qəbrinə gedəndə. Heç bir şey yox. Qəbrində heç bir şey yox. Qəbri üçün, həyat ölümü üçün heç bir yaxşı əməllər yox. Namazı yox, sədəqəsi yox, zəkəti yox, duası yox. O qəbri olmayacaq o əslində. Cəhənnəm çuxur olacaq. Amma bəzilərsə qəbri onun üçün bir əməl sahibini o qədər əməllərlə doldurur ki, ora gedəndə sevinəcək. Çünki onu yaxşı əməlləri qarşılayacaq. Düşün bugün üçün və çalış xəzinəndə yaxşı əməllər olsun. Bu dünya belədir. Topluyuruq əməllərimizi. Və ya yaxşı xəzinə, və ya pis xəzinə. Allah bizi pislərdən qorusun inşallah. Amin.